Hər kəsə minnətdarlığımı bildirirəm və çox sağ olun deyirəm ki, bu gün ictimai məsələlərə marağın nisbətən azaldığı bir dövrdə, xüsusən QHT tədbirlərinə marağın azaldığı bir dövrdə toplanmışsınız bu məsələ ilə bağlı və bizlə burada bu məsələni müzakirə etməyə ehtiyac duymuşsunuz. Yanvarın 14-də ictimai birliklərin mədən sənayesində şəffaflığın artırılması koalisiyasının təşkil etdiyi insan hüquqları əsaslı yanaşma, Azərbaycan neft sektorunda mövcud vəziyyət və yeni çağırışlar adlı dəyirmi masa keçirilib. Tədbiri giriş sözü ilə açan ictimai birliklərin mədən sənayesində şəffaflığın artırılması koalisiyasının şura üzvü İlham Hüseyni bildirib ki, tədbirin keçirilməsində əsas məqsəd ictimai diqqəti ölkənin karbohidrogen ehtiyatlarının istismarı, bu sektorun idarə olunması, gəlirlərdən bəhrələnmə, bu sektorda insan haqlarının qorunması vəziyyəti, milli neft şirkətinin sosial məsuliyyət məsələləri və s. bu kimi problemlərə yönəltməkdir. Tədbirdə ictimai birliklərin mədən sənayesində şəffaflığın artırılması koalisiyasının koordinatoru Himayət Rizvanqızı Azərbaycan Respublikası Dövlət Neft Şirkəti yeni çağırışlar aspektindən qiymətləndirildikdə mövzusunda çıxış edib. O öncə Dövlət Neft Şirkətinin yaranma səbəbləri, yaradılmasının və fəaliyyətinin hüquqi əsasları, neft və qaz kimi milli sərvətlərin kimə mənsubluğu məsələlərinə toxunub. Dövlət Neft Şirkətini bir şirkət kimi xarakterizə edən bəzi rəqəmləri təqdim edib. Şirkətin ölkənin həyatında rolunu dəyərləndirməyə çalışıb. Çıxışda məlum olub ki, konsolidə edilmiş vergilər ödəyən Dövlət Neft Şirkətinin 2020-ci il üzrə dövlət büdcəsinə 1 milyard 450 milyon manat məbləğində vergi ödəməsi nəzərdə tutulub. Bu da büdcə gəlirlərinin 6%-ni təşkil edəcək. Şirkətdə 2018-ci il üzrə 8505 qadın, 42620 kişi olmaqla 51125 nəfər çalışır. Himayət Rizvanqızı çıxışında Dövlət Neft Şirkətinin sosial fəaliyyət və yerli inkişafa dəstək istiqamətində fəaliyyətinə toxunaraq qeyd edib ki, şirkət 2018-ci ildə həlak olmuş və zərər çəkmiş işçilərin ailələrinə dəstək üzrə 2408 nəfərə cəmi 9173970 manat maddi yardım göstərib. İşçilərin mənzil şəraitlərinin yaxşılaşdırılması üçün mənzil növbəsində olan Bakı üzrə 2627 regionlarda 442 nəfərdən 80 nəfəri mənzillə və 189 nəfəri isə torpaq sahəsi ilə təmin olunub. Şirkətdən kənar xeyriyyəçilik və sponsorluq fəaliyyətinə isə cəmi 4.614.715 manat vəsait ayrılıb. Çıxışında neftçilərin hüquqlarının müdafiə təşkilatının 2018-ci il üzrə hesabatına istinadən Dövlət Neft Şirkətində insan hüquqları pozuntularına xüsusi yer ayıran və onlarla belə faktları qeyd edən Himayət Rizvanqızı sonda ictimaiyyəti iki məsələ ilə bağlı suallar ətrafında düşünməyə və araşdırmalara dəvət edib. Bunlardan birincisi Dövlət Neft Şirkətinin ixtiyarına neft sektorunun bütün resursları, xalqın təbii sərvətləri verilmiş bir qurumun Azərbaycan xalqının həyatına qatqısının şirkətin yaranma məqsədinə və xalqın gözləntisinə ekvivalent olub-olmamasıdır. İkinci isə insan hüquqları aspektindən yanaşsaq və bugünkü Dövlət Neft Şirkətini göz önündə bulundursaq, neft kimi strateji milli sərvəti Dövlət Neft Şirkətinin ixtiyarına vermək Azərbaycan xalqının hüquqlarının pozulması deyilmi sualıdır. Sonra hüquqşünas Mənsum Bayramov həssas qrupların xüsusən əlilliyi olan insanların hüquq və imtiyazları neft sektorunda bu hüquqların təminatı vəziyyəti mövzusunda çıxış edib. Mənsum Bayramov öncə tipiklik baxımından ötən ilin sonlarında Dövlət Neft Şirkəti və əlillər arasında yaşanan insidentə diqqət ayırıb, onun baş verməsinə şərait yaradan amilləri və hüquqi boşluqları vurğulayıb. Eyni zamanda hətta məhkəmə müstəvisinə çıxarılmış bəzi işləri misal göstərərək, neft şirkətində baş verən qanun pozuntularını xarakterizə etməyə çalışıb. O həmçinin çıxışında əlillərin sosial müdafiəsi haqqında 25 avqust 1992-ci il tarixli qanunla əlilliyi olan şəxslərin hüquqları haqqında Azərbaycan Respublikasının 31 may 2018-ci il qanunu əlillərə verilən hüquq, imtiyaz və güzəştlər baxımından dəyərləndirib və ikinci qanunla ləğv edilən birinci qanunu daha məqbul saydığını bildirib. Mənsum Bayramov müxtəlif qurumlarla, o cümlədən neft şirkəti ilə arzu olunmaz insidentlərin gələcəkdə də baş verməməsi üçün əlillərlə bağlı qanunvericiliyin təkmilləşdirilməsini, ölkənin 2008-ci ildə qoşulduğu əlillərin hüquqları haqqında konvensiyanın tələblərini nəzərə almağı vacib saydığını bildirib. Daha sonra isə çıxışlar ətrafında müzakirələr başladı. Mədən sənayesində şəffaflığın artırılması
artırılması koalisiyasının şura üzvü Məlahət Mürşüdlü və İrladı Məmmədli o dövr hadisələrinin iştirakçıları kimi Dövlət Neft Şirkətinin ilk illərdəki sosial yönümlü fəaliyyətindən faktları iştirakçılarla bölüşdülər və bu günlə paralellər apardılar. Daha sonra çıxış edən mədən sənayesində şəffaflığın artırılması koalisiyasının şura üzvü Fuad Həsənov, İlham Hüseynli, Jalə Cəfərova, Cəmil Hacıyev və başqaları koalisiyanın belə tədbirləri davam etdirməsini, ölkənin mədən sənayesində şəffaflıq təşəbbüsünə qaytarılması tələblərinin gücləndirilməsini və sair təklifləri irəli sürdülər.